Ötən gün paytaxtın 3-cü mikrorayon bazarı yaxınlığında Al-Mustafaya küçəsində kütləvi dava baş verib. Belə ki, WhatsApp nömrəmizə daxil olan təhlükəsizlik kamerası görüntülərində bir qrup şəxsin Çinar restoranından çıxaraq mübahisə etməsi, daha sonra isə bu mübahisənin davaya çevrildiyi açıq-aşkar görünür. Bir anlıq sakitləşən qrup yenidən bir-birinə girir və bu anda yumruqlar havada uçuşur. Qeyd edək ki, bu restoranda tez-tez belə hallar yaşanır. Restorana istirahat üçün gələn şəxslər daha sonra spirtli içkinin təsiri altında mübahisələr aparır, hətta bu mübahisələr sonda belə görüntülərlə bitir. Ərazidə yaşayan sakinlər dəfələrcə ərazidə polislərə şifahi məlumat verdiklərini desələr də tədbir görülməyib. Qeyd edək ki, yaxınlıqda orta məktəb yerləşir və bu yollar məktəb şagirdləri də hərəkət edir. Rastlaşdığınız olayları Kanal 13-ün qaynar nömrəsi ilə bölüşməyi unutmayın.